Yayın gəlişi ilə havalar isinib, günəşin yandırıcı istisindən qurtarmaq və istirahat etmək məqsədi ilə aran bölgələrində yaşayan insanlar dağlıq rayonlara üst tuturlar. O cənnət məkanlarından biri də Goranboy rayonunun Ağca kəndidir. 10 gündür buradayıq, Bərdə rayonundan gəlmişəm, Xanağalı kəndindən. Orada havalar isti keçir. Bura bir 4 ildir biz hər il gəlirik burada dincəlməyə. Havalar sərin olduğu üçün gəl burada ailəmlə, uşaqlarımla istirahat edirik. Bir çox insanlar otellərdə qalsalar da, bəziləri təbiətin qoynunda özlərinin hazırladıqları alaçıqlarda dincəlməyə üstünlük verirlər. Qulaq rayonunun Köbər kəndindən gəlmişik. Əslimiz Kəlbəcərlidir. Göybulaq yaylağında çadır qurmuşuq. Qardaşlarımla birlikdə istirahat edirik. İstirahat edənlərdən kimsə at çapır, kimsə təbiət qoynunda gəzintiyə çıxır. Əsasən ailəsi ilə birgə istirahatə gələnlər üstünlük təşkil edir. Əla keçir, yaxşıdır, sərindir, təbiətin qoynudur. Amma burada rahat nəfəs ala bilir. Əlbəttə ki, əlbəttə. Orada 1 kilometr gedirdin, adamın nəfəsi yanır. Amma bu deyə yana, bu dağın düz başına çıxırsan, 1 qram tərləmirsə. Hətta elə ailələr var ki, artıq neçə illərdir ardıcıl olaraq bu yaylağa dincəlməyə gəlirlər. Ailə bəli, yığışıb gəlib alan çıxırıb olur alan çıxdı. Çətin deyil ki, alan çıxdı yaşamaq. Yox, düzdür, Kəlbəcərə bənzəmir. Gəlmişik də, o üst Kəlbəcərdəyim, biraz havasını ala bilirik. Alan çıxı necə qurmuşsunuz, nədən qurmuşsunuz? Alan çıxı da ağaçdan, bir də çadırdır. Yəni, soyuq olmur, isti olmur. Yox, qəşəkdir. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Goranboy.